Şəhid Hüseynli Elxanın dili ilə anasına şeir yazmışam. Neyləyim? Qismətimi yazan yazdı belə. Amandır gileylənə gileylənə gətirmə dilə. Məzarım üstə gələndə gələrsən gülə gülə. Şəhadətə ucalan şəhid Elxanım var ana. Bağışla məni, bağışla məni, arzuların ürəkdə qaldı. Vüsala yetməyən nakam diləkdə qaldı. Bəzənməyən toyluq otağım fələkdə qaldı. Bir ömür, bir ömür gözü yaşlı qoyan Elxanım var ana. Bilirəm, bilirəm, darıxırsan izlərim üçün ana. Hər gecələr məni çağırırsan yana yana. Yolumu gözləyirsən, gələcəyimi sana sana. Gələ bilmirəm, gələ bilmirəm, yolları bağlı Elxanım var ana. Unutma, unutma şəhid anası, başını uca tut. Vətən səninlə fəxr edir, göz yaşlarını qurut. Nə qədər Elxanların var, dərdi qəmi unut. Səni qəhrəman anası edən Elxanım var ana. Səni qəhrəman anası edən Elxanım var ana.